Biz indi gələcək haqqında danışırıq. Oyun bitdi. Cənubi Qafqaz regionunda yeni reallıq yaranıb. Bunu Azərbaycan prezidentinin köməkçisi Hikmət Hacıyev Azərbaycana akreditə olunan diplomatik korpusun üzvlərinin iştirakı ilə Laçında keçirilən COP29 ilə əlaqədar təqdimat mərasimində deyib. Bu həmçinin Azərbaycanın ərazi bütövlüyü və suverenliyini, habelə məcburi köçkün və qaçqınların hüquqlarını müdafiə etmək kimi suveren hüququnun təmin etdiyini vurğulayıb. Azərbaycan has ensured its sovereign right. Bugün biz Azərbaycanın COP29 gündəliyinin başqa bir unikallığı olan sülh quruculuğu prosesində də baş verən iqlim fəaliyyətindən danışacağıq. Bu Ermənistan və Azərbaycan arasında sülh quruculuğu prosesi nəticəsində yaranıb. Laçın şəhərinə aparan yol Ermənistan sərhədinə çox yaxındır. Uzaqdan gördüyümüz Həkəri çayının qarşı tərəfində ermənilərə məxsus dirək və bayraqları görürük. Azərbaycan Ermənistanla mülki sərhəd, normal sərhəd qurmaq niyyətindədir.